Təsəvvür edin ki, Azərbaycan Qarabağdakı erməni əhalisinin qazını, yanacağını, benzinini, dizelini yarı qiymətə verir. O cümlədən ucuz ərzaq və ehtiyac olan hər şeylə təmin edir. Erməni əhalisi bu təklifi qəbul edəndən sonra bölgədə hər şey tamamilə dəyişə bilər. Publikaz xəbər verir ki, bu barədə Ermənistan blokunun keçmiş deputatı Artur Kazinyan deyib. Onun sözlərinə görə, beynəlxalq təcrübədə belə hallar yaşanıb. Böhranlı vəziyyətlərdə əhaliyə daha müsbət təklif verənlər qazanırlar. Azərbaycanda Qarabağda əhalinin ehtiyacı olan hər şeyi ya pulsuz, ya da ucuz qiymətə təklif edə bilər və ermənilər bunu qəbul edərsə, Ermənistan üçün fəlakət o zaman olacaq. Kazinyan qeyd edib ki, erməni əhalisi belə bir təklifi qəbul edəndən sonra nə Ermənistan hakimiyyəti, nə Qarabağdakı hakimiyyətin əlindən heç nə gəlməyəcək. Qeyd edək ki, Azərbaycan Qarabağdakı erməni əhalisinə bütün lazımı ehtiyacların ödənilməsi ilə bağlı müraciət edib. Əhali separatçı rejimin təzyiqinə görə bu təklifə hələ ki reaksiya verməsə də, sonrakı mərhələdə müsbət cavabın olacağı ehtimalı da var.